Yol ayrıcının ağılı. Günlərin bir günü bir yolçu səhra ilə uzun uzadı yol gedir. O Həqiqət adlı bir şəhərə yollanır. Yolçu o qədər gedir ki, ayaqları yara basır, dodaqları susuzluqdan quruyur. Yolçu yaxşı insandır. O bütün dünya nemətlərindən əl çəkib və yalnız Həqiqət şəhərinə doğru addımlayır. Onun məqsədi Həqiqət şəhərində nəyin düz, nəyin yalan olmasını bilməsi və həyatına anlam qatmasıdır. Uzun yol gəlib, yol ayracına çıxır. Burda yol bitir və yolçu hara gedəcəyini anlamır. Amma yolun bittiği yerdə iki nəfər insan dayanıb. Hər ikisinin əlində yazı var. Həqiqət şəhəri bu tərəfdə. Yazının altında da ox işarəsi yolu göstərir. Amma yolçu təəccüblənir. Çünki bu insanların hərəsi bir tərəfə işarə eləyir. Onların göstərdiyi tərəflər bir-birinə ziddtir. Bu zaman yolçu Sağ tərəfi göstərən adama yaxınlaşır və soruşur: "Həqiqət şəhəri hansı tərəfdədir?" Adam deyir: "Mən göstərən tərəfdədir. Mən həqiqətin yolunu göstərirəm." Bu zaman yolçu deyir: "Axı o biri adam da işarə göstərir, amma o biri tərəfə. Yox, o səhv göstərir. Mən deyən tərəf düzdür." Bu zaman o biri adam söhbətə qarışır: "Əziz qardaş, o adam səni aldadır. Həqiqət şəhəri mən göstərən tərəfdədir." O niyə məni aldatsın ki? O aldatmaq istəmir, sadəcə bilmir. Ona görə aldadır. Həqiqət şəhərinə yol uzundur. Bu səhra ilə getsən, yolun yarısında bilsən ki, səhv eləmisən, dönməyə taqətin də çatmaz. Yaxşısı budur, əvvəldən mən deyən tərəfə get. Bu zaman o biri adam deyir: "Xeyr, xeyr əzizim." Əslinə galsa, o yersiz qardaş səhv göstərir. Mən göstərən tərəf düzdür. Hər iki tərəfin öz dediyində durduğunu görən yolçu əsebiləşir və özünü sol tərəfi göstərən adama sütub deyir. Necə sübut edə bilərsən ki, sən deyən tərəf düzdür? Bu zaman adam gülümsəyib dedi: "Çünki mənim müqəddəs xəritəm var. Bu xəritə göstərir ki, həqiqət şəhəri burdan düz sola gedərkən qarşına çıxacaq. Sağ tərəfdə isə yolcular içində yanır. Ora gedən ölümünü tapacaq." Yolçu bu dəfə özünü sağ tərəfi sütbən adama dedi: "Yaxşı, bəs sən, sən necə sübut edirsən? Sağ tərəfi göstərən adam əlini cibinə atıb başqa bir xəritə çıxartdı. Əziz yolçu, mən əminəm ki, həqiqət şəhəri sağ tərəfdədir. Çünki mənim müqəddəs xəritəmdə o sağ tərəfdə göstərilir. Üstəlik, mənim xəritəmdə yazılıb ki, əvvəlki xəritələr hamısı səhvdir. Bu zaman sol tərəfi göstərən etiraz eləyərək dedi. Mənim xəritəmdə əksinə olaraq yazılıb ki, bütün sonrakı xəritələr səhv olacaq. Özü də Onun xəritəsi mənim xəritəmindən köçürmədir, yolçu dedi. Dostlar, məni aldatmayın. Nə olar? Mən birbaşa da həqiqət şəhərinə getmək istəyirəm. Mənə seçim eləməyə də kömək olun. Mən nə bilim hansı xəritə düzdür? Hardandır sizdə bu xəritələr? Onlar ikisi də xorlanıb cavab verdi. Həqiqət şəhərindən gələn müqəddəs adam verib. Yolçu yenə də çaşıb qaldı. Necə axı siz əks tərəfləri göstərirsiniz, bir-birinizi təkzib edirsiniz. Əlinizdəki Dəlil də sadəcə xəritədir. Onun müqəddəsliyini necə sübut edə bilərsiniz? Sağ tərəfi göstərən dedi: "Bax, mənim xəritəm necə gözəldir. Naqşı, hər işarəsi bir-birinə riyazi bərabər ədədlərlə yazılıb. Yazılma forması, onun rəngləri insan əli belə bir xəritə düzəldə bilməzdi. Deməli, onu həqiqət şəhərindən gətiriblər. Yalnız orada belə bir möcüzə ola bilər." Bu zaman o bir adam gülümsədi. "Yox, Yox, yox, əziz yolçu, onun xəritəsi şeytan tərəfindən düzəlib. Ona görə itsiz sehr və cadu ilə doludur. İnsanları aldatmaq üçün. Sən aldana san deyə. Əksinə, sənin xəritən sonradan dəyişib. Kimə necə rahat olub, elə də edib. İki adam bir-birini danlamağa və mübahisə etməyə başlayanda yolçu görür ki, uzaqdan daha 5 nəfər gəlib. Birinin gözü qıyıq, digərinin uzun saqqalı var. Biri qadındır, digəri başına lələklər taxıb. Sonuncu keçəldi. Bu adamlar yaxınlaşanda yolçu onların da əlində işarə gördü. Onlar da yol ayrıcında dayanıb hərəsi bir tərəfi göstərdi. Artıq yollar sağa da var idi, şimala da, cənuba da, yuxarıda, yanada hər tərəfə. Yolçu taqətdən düşmüş halda onlara baxdı. Dostlar, qardaşlar, mən axı neyniyim? Necə bilim hansını düz deyirsiniz? Onlar hamsı bir ağızdan dedi. Mən düz deyirəm. Bu zaman yolçu diz çöküb ağlamağa başladı. Başını qaldıranda isə gözlərinə inana bilmədi. Qarşısında minlərlə, yüz minlərlə adam dayanmış, hərəsi də həqiqət şəhərinə bir yol göstərirdi. Bəzilərinin işarəsi qızıldan idi, digənləri sadə taxtadan. Birinin işarəsi havada uçurdu, digərindən gözəl ətir gəlirdi. Biri işarəni dəqiqə başı fərqli yellərə çevirirdi. Bir işarə lap maraqlı idi. Elə işarəni tutan adamı göstərirdi. Digər yolçunun özünə tuşlanmışdı. Bir işarə bir neçə mənsubə ayrılmışdı. Digər işarənin altında yazı var idi. Artıq sayımız 1 milyard oldu. Digərində başqa yazı var idi. Ancaq seçilmişlər bilir. Bütün adamlar da bar-bar bağıırırdı. Həqiqət şəhəri bu tərəfə. Həqiqət şəhərinə gedən var? Bu tərəfə. Bu tərəfə yolçu düzməyib möhkəm bağırdı. Susun, hamınız susun. Həm hamı susdu. Bu zaman yolçu quru dodaqlarını oluşdurub sakitcə soruşdu. Hansınız həqiqət şəhərində olmusunuz? Və cəmaaddan səs gəlmədi.